Bismillah ve salatu ve selamu ala Resulillah ve ala alihi ve sahbihi ve wa min vela. Ebu Hamid el-Gazali al rahmetullahi aleyhine bidayetli hidaye, yani hidayet ve mukaddimisi namlı kitabı da biz bugün e, ıı, kuyaş tatip tatıp zavallıkçı boğan, yani kündükleşkçı boğan orlıkta kandak edep kaydı usullahi var. Şunu bilen tanışıp İmam Gazali rahmetullahi aleyh tüvendim bunda akbaydı. Hem çıkıp күн нәйіз бойы көтірілігі вақтыда үшкі намаз оқығын дейді. Ә, күн қызыл вақтыда намаз оқығы шекілінді, шуңа бамдаттың кейін құяш шықты жерек ұрлықта намаз оқымығын демекте. Демек, бомдатының пәрзіні оқып болған дейін кейін, қуяш шықшы болған орлықмыш, қызылық орлықта намаз оқып шекілінді. zavol vaqti dimi ya'ni kun tiklashgan vaqt dedimmu peshinan oldida bu vaqt dedimi namozn o'qish cheklandi amdi kunduz bo'ldi quyosh nayizi bo'y ko'tarildi yoki kunduzniki to'rtdan beri tugdi yoki bir soat icki soat bo'ldida quyosh chiqib ndada sen shashqa namoz o'qig'in to'rt rikat olti rikat sakkiz rakat bo'simi bo'ldi buni i ikat işkirket, ihki rikati o'qu yuqoridagi shakllar payg'ambar alayhisalotu vassalamniki qilmishlari rasulullohdin aa rivoyatli kaga o'qigan to'rt rikat o'qigan olti rkatma o'qigan sakkiz rakat o'qigan degandek namozning hammasi hohlagan odam uchun yaxshi shuning uchun imkon bor namozni ko'p o'qisin hohlagan odam az o'qisin bu namozlar namozlarin Ənə quyaş çıxdığandan tətib zavallıçı boğan arlıqda heç qanaq peyğəmbər sələti vəsullamın qəlp qalğan tərtiplik sünnət namazı yox. Müayyan məntlik namaz oxusa dedigən qılıdığın müayyan bəkitilmə yox bu cəhətdə. Amma əsinin məşu vaxtdan da bika vaxtın, uçuq vaxtın buq qalğan vaxtıda sinin tötqil haləti ilə yürüşin müqarrər. Yəki ki, kerak digəndə. Birincisi ən əfzel iş

оқыған сірі білген сірі қорқынша ашыдыған иман зияды болдыға ілімді біз пайдылық ілім дейміз төвенде бұл китаптың ке шәреші де китаптың ке әліп басқа бір нұсқыста мұндақ ибаратлай келтірілген қорқыш деген қанда болуды Аллахның азабдың қорқыш деген кеп Аллах Субхану Ваттала Құран-и Керімді Pərvərdigarın məqamından, yəni Allahdan qorxan adam, havay həvsin nəfsini yıqqan adam deyilən ibarət keltürülür. Yəni müsibətlik adamlara cənnət mükafat verildigənləyi təsdiqlənən bir ayət var da. Müşadəmdə dünyada Pərvərdigarın qorxan adam axirətdə qutludur dedi. Cənnət onun yeri və məkanı boldur. Və şunaqla kim ollohni eng yaxshi biladigan allohdan eng ko'p qo'rqadigan odam shu degan bu so'zningki asosi qur'oni karimdiki ollohdin ollohni bandalari ichida ulamolar haqiqiy qo'rqidi degan qur'ondiki bu mazmundan ilingan abi tori sayrafi degan ayni vaqtdagi ulmodin so'ralganda qo'rqinchi degan nima desa bir odam qiyomat kuni paloni pistani san baxtli bo'lolmaysandi sen bir haqiqiy baxtsiz shaqiy odam deb choqirliq qilishdin ansirsa qo'rqsa paloni pustani haqiqiy baxtli bo'l de bundan keyin bu odam harguz baxtsiz bo'lmaydi deydian nido bo'ladi qiyomat shu nidoniki mush halatlardin haqiqiy ansirab qo'rqsa adam hakiki korkan buldu dedi. Adam biz birden 5-10 minit tefekkür kılıp bizim hiyalimizde, kıyametteki, müşahiletki kelptüge vaktimizde e, Adem'deki bir korkunca peyda buluşu mümkün. Güçlük bir korkunca, imanı bağlı kalette. Ben hakiki korkunca müşu digen. Aynı vakti da Allah Subhanehu ve Teala bilen Musa Aleyhisselam paranışkanda Allah Teala mündak dedi. Ey Musa, сенің ашқара бә мәқпи ішлеріңді бұлдыған заттың қорқпын. Дүния ә ақырат өз үлкеді болған Аллахтың кішідің өмет бар болған. Вәдісі қылапты қылмайдыған затқы ішен. Қалған вақытта, қалған пәйтләді, нәгі қалысы, нәгі, нәдің қалысы, сені үліп кетәлейдіған заттың қорқ қорқынша мұшу мәзмұлла өлен бұныңға тәбір бірілген, шәндірілген. Имам ғазали демекші болғаны бұяда де, пайдылық ілім құдағы болған біздің қоқын жемізді, құдағын болған қоқын жемізді айшыра бұл бізгі пайдылық ілім болады деген. Шындақтыла пайдылық ілім өзіңнің әйбіні көсіп бірдіған, өзіңнің әйбіні өзіңге бүлдірдіған қалип көзіңні ачыды ол деген. Parvar diqarıqi qandaq ibodat qilish tunuşunu oshirdi. Dunya bo'lgan qiziqishini to'valla tutdi. Oxirat bo'lgan qiziqishini oshirdi. Sining harakatlaring yoki yani yaxshi amallaringning afətlari bor. Taajjub, g'urur, kibir va kabi. O'zini cho'ng biluvlich, ortiq biluvlich, taqvo biluvlich degandakda, mushda afətlardan sakınlışın için senin kalp gözünü açtı. Sana şeytanın hel mekirlerini, onun yalgan eğvagarlarını, o yaman naçar süpetlik ölümanı, ölüm alanı kandak azdu, azdur doğallı kılını mı sana körstüp ötüdü. Faydalı kedim. Çünkü şeytan Ülümaları Allah'ın g'azab nər bir titigə qoyub qoyğan, taşlab qoyğan. Bu yaman sübətlik ülümala din arqılıq dünyagə erişidə deyildi. Üzün dinini dünyagə eriş üçün sui-istimal qılıdı deyildi. İlimni sultanlardan, rəhbərlərdən mal-dünya ündürüşünün vasitə qılıb aladı. Vaxtı mollanı yeyib aladı, yetim isirların mellərini yeyib aladı miskinlərin haqqını yeyələdodu dedi. Onların naçar sıfətlik, ölümaların varlığı, onların uylaydığını dedi. Keçər gündüz xalayığın qəlbində ürəntikləş, yüz abroy nupuz tikləş. Hətta bularnı dedi, məşəq məqsəd nişan riyakarlıq

Biz bu paydılıq ilim ki, münasibetlik e, məzmullarını Ehya Olumidin namlıq kitabımızda jihin çaklap, təpsili izip koyduk. Eğer şu paydılıq ilim sahibi qatardın bolsan, bu paydılıq көплеп köpülüp ügengen, onun emel kıygın, onu başkalarına ügetken, başkalarını şununla təşəbbüs kıygın. Kim bunu şunu, şu ilimini ügense, emel kıysa, İşlərni şu ilimə dəvət qısa bu adam asmanda deyildi. Gəybi aləmdə İsa (aleyhissalam)nın guhasıqdan əzim, katta, böyük deyilən namlarga irishidi. Xoş, sözümüzə qayıtıp gəlsək, sən aş ilmlərini öqübdün. Özəngi islah qıldın. İçki və taşqı cəhətdən özəngi islah qıldın. Amda

Birər məzəbbinin ilminə öyrən deyildi. Bu arqılıq ibadətdəki xilmi-xil tarmaq məsələlərini biləsən. Sən bundaq fiqhi məsələləri öyrəninish arqılıq kişlər hawaya həvəsli birlib getdiyi vaxtda onların türlük cidal məcralarını öttrhal bir tərəf qılış yollarını biləsən dedi. Bunun hamısı yuxarıq elmi igəlləb bulub ikinci basqıçı igənsən

mana bu vaqtida niyating durust bo'lgan ahvolasida barlik barliq ibodatlardan bu yaxshi Eng muhim masala niyatning to'g'ri bo'lishi durust bo'lishi holis bo'lishida agar niyting durus to'g'ri bo'lmagan ahvol astida u butun nadonlarning mag'rurlnish manbasidir ya'ni yomon nachar niyatbi o'rni Kishlarning köpəncə izib getidığan, telip getidığan tərbi məşə. Bahava imdə faydlıq ilim, münasibətlik tərəfqarları boldu. Amma ikinci tur, ikinci hal halat, sən faydlıq ilim uğunu deyəsən, uğunumaysa, aqlın yetməydi. Ya yığın çoğulab qaldı. O vaxtıda sən türlik ibadətlərlə məşğul. Zikr, təsbih, Quran oxuş Namaz oxuş. Mən bu obidlərin dərəcəsikə yaxşılığın yolu dedi. Bunun iləmmi həmsən nijatkarlıq yoluğa ərsəlesən, yəki sən faizladın bula alaysən. Əm 3-cü qılı halət, sən müsəlmanlara imkan var yaxşılıq ata qıla alaydğan işlərlə məşğul bolğun. Uların qəlbi xoşunluq ata qıyın.

kitobning ostida mundaq bir ilovani qo'shib qo'yabti hamda qarindoshlarni do'stlarni xizmatini qilishni fursat bilgan yaxshi buni nafli ibodatlardan ortiq bilgan yaxshi deb chunki oysha roziyallohu anha rivoyat qilgan bir so'zida oysha roziyalloh ham mundoq degan ekan payg'ambar alayhi emas edi ya bir miskin piqir muskinlarning oyig'ini yamab qo'yadi ya tul xotinning kiyimini yamab beradide dedi yana payg'ambar alayhisalotu vassalom olloh kasbdor mo'minni yaxshi ko'rdi degandi yana payg'ambar alayhisalotu vassalom shundoq dedi, olloh odam alayhissalomga ming xil hunar o'rgatibdi va uni mundoq debdi ey odam degin Әгер олар сәбір қыламмыса, мұшу кәсіп өне әлі әуелен өзің рызқыны тепіп есін. Оны дин арқылық тапмысын оны деп. Дин менің егіана қас нәрсім. Дин арқылық дұнияға ерішкен, дин арқылық дұния үздейдіған кішіләге вай үсет, як вейлің дәуізақ деген. yani pay'ambar alayhi vassallom shunaqa degan dunyo ishlaringlarni isloq qilinglar oxiratga tayyorlik qilinglar har qanday bir payg'ambarlarning buruni payg'ambarlardan ma'lum bir ularning yashaydigan honar kasb bo'lyapdi odam alayhissalom tomchi yeydi dehqonchilik qilatdi, de bir narsa to'qiydid idris xatta Nuh yağaççı idi dedi. Zekeriya alayhissalam da yağaççı idi. O salih södigar idi. İbrahim alayhissalam yağaççı, dehqan idi. Ayub alayhissalam dehqan idi. Davud alayhissalam dehqan, tömürçü idi. Süleyman alayhissalam Süleyman alayhissalam xavvas idi dedi. Xavvası kimi şu bora, sivət, əstanəsilən toxuyduğan bir adamam deyir. Xomnik şəxslərdən Musa alayhissalam, Şuayb, Muhammed sallallahu alayhi ve sellemlər və bunların başqa bir qism peyğəmbərlər, onlar fadici idi. Töhbə namlı kitabda şuna deyilir: "Ən yaxşı kəsib dehqançılıq. Çünki bunun mənfəəti ümumi. Təvəkkülə yaxın, tərəb qoydu, xodanı başlap qoydu. Aldamcılıqdan xali. Ondan önər. Çünki bu özünü çarışdıdı. Allah rızık talep kılış için. Andın kası ticaret deyilgen. Demek İmam Gazali rahmetullah aleyhinin ki de, muş işlani kılış, muş arkalık Allah rızalıkını közleş, baş için asallık yartıp begellik de karalgan. Yani cemiyetke, vetenge, şu yurtuğa töhp koşkallık bu arkalık. Bu yani töhpkar sanılıdır. Eğer şu, şu işini kımlısa, o ona bakan ihtiyaç aşıdır. Başkalarının kuluk kalıdır mesela. Ya yani, kapının kuluk kalıdır, ya yani, dinsizden kuluk yapı kalıdır. Ya ki ticarette aldan kilinin kulukları yapı Demek buna da İmam Gazali'nin nezirde yiyemek ne, yanı, doğranı, kimin ne? Bütün sen ihtiyaclık nesilini ne, özen kıl, özen işler demek ki. Yani bu mislin cemiyeti koşkan töhben

shu yaxshi ish biz yuqori degan gapi shu musulmonlar sening zinangga uchurmasin tiling musulmonlardan jig' qo'lingni jig' deydi ularga ziyon sanma seni dining shu vaqtida sog'lom bo'ladi sen haq ozob algan sening dining sog'lom din emas deydi sen gunoh qilmagan taqdirdimi shaxsiy gunohni boshqalar zo elgan vaqtingda dining xotirjam emas Sen bu arıkılık mı, kıyamet gündeki bu da teyleylik nam-ı emali on taraftan kıldıran katardın, sana da şersen. Sen belki yukarı dereceye çıkan mısan mı, mış üzerinde cinnine bakıp, otun balırandan cinnine baksan mı? Bir, yakşı erişse. Bu, dini derecedeki en tövbe makam bu. Bunun da kıpkası, hem şeytanın yaylığı.

Әрқанда бәнді өзің дине мәселелерді өзің дине да үш дәргілік болады. Бірінде дәргілік әдемі өзің салим, әне сақ, сағлам әдемді. Бұ әдемді пәрс әмелдің ұдақыладыған, күнә мәрсіетіні қынмайдыға әдемді. Бұ әне сақ қылады дейді, өзі қоғдап баға бірі faydakar nəjat tapq adamdır. Bular nəfl ibadətlə, yaxşı işlərlə məşğullandıqan, fərziadə -əd qılışını aşırub məşğul olanlardır. 3-cü dərəcəlik adamlar, ziyankar adamlar. Bular kirayəlik işləri salqarıqan, e iş izləri nisbətən əlbəttə vaxtda faydılıq emas. Əgər sən faydılıq fıtıq qazanğan necətkarlardan bolanmısanmı? Bir ziyan özəniz ziyan yetkizgən işlərdən salamat qılğan 30 dərəcəli bolğan. Hər göz ziyanqarların boqğanmı? Hər göz boqğanmı jumadı? Maddinədir işlər. Amma bəndə, bendilər boqğan münasibətdə, bendilərlə boqğan haqq-huquq məsələlərdə bulamı həm 3 dərəcəli bölümü. Birinci dərəcəsi İslamla bağlı olan haqq-huquq məsələlərdə pərishtikəbi isiz zadi bir pərishtələrin dərəcəsinə yetişdigən nəbərdə. Bu qında adam, ədəm, adəmlərin, xalaiqların işlərini qılıb onlara fayda yetirən, onlara mülayim, mehriban, onların qalbi xoş hallıq ata qıldığı adamlar. Bular pərishtikəbi adamlar deyildi. İkinci turilik adamlar və adəmlərlə, adəmlərin arasındakı münasibətdə Bunlar Ademlerle Levlan'ın boğun münasebette etdi. hayvanatla ya ki cansızla dersi uçup kalan. Hem de ulağa yakışılık yetkizemmeydi o başkalar paydası yetmedi bu Adem Lakin Lekin ulağa zihnim yetmeydi. Müştü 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 müştü

saqlangan bo'lishi mumkin yomon ta'rzida agar sen parishta sufat qatoriga qo'shilolmasangmi hayvonotlar jonsizlar yoki yani chayon jilonlar darajasiga tushib qolmag'in agar sen o'zingni yuqori maqomdan tushishga rozi bo'lsang tuan maqomga tushib qolmjuma yana o'tiran maqomda ya'ni jonsizlarga o'xshash zaynimi yok, payısımı yok, ya da çıpkı meyli. Ama en tüven katlamı çıpkı Sen otur katlamı çıksan sana zeynimi yok, payısımı yok. Sen amıgan, bəmigan bolu sen kıyamet demek. Ki. Sen kündüzde yana özünge payıdılık nesilere meşgul boğun. Dünyada olsun, ahirette olsun, sana payıdılık işlerle meşgul boğun. Dünya işlərinə məşğul olğandınmı? Mə? Yəni qiyamətə sənə onun bir faydası gedən işlərlə imkan var. Məşğul bolsan yaxşı. Əgər sən xalq qılan orlaşıb, muamil qılıb dininənin haqq-huququnu qoğdaşdı işte, aciz olub qaldın. Yəni onları gəyvət qıb qaldadığın, ya türlik zəyyət qızıb qaldığın əvəllə olub qaldı. Vaxtında sən ayırım yeganə yalğız yaşa Şunda akıl sen. Bu vakti da sen üzerine ait Hatıracağım. Bu da alay sen. ettim. kıyamette ilak ettim. E, kitabın şerisi de bu meselini şerilep e, kitabın elip nuskusu da bunda değilken. Ademlerden orlaşış bu zamanda. Adem öldürdüğün Allah Allah'la boğun münasibetini mahrum koyduğun bir meşğuliyet li бұл ғазали дәуірде болып жатқан бұл имам сәуре рахматулла алей шұндақ деген бұл заман жемқорлық заманы дор өйден шықпайдыған заман дор деп төбендегі шерін оқыған бұл заман жемқорлық заманы үйіңді тұрдыған заман дұр ауазды пәс қылып тіліні сақтайдыған заман дұр ошық әбу зәр разиаллаху әнху шындақ деген бір адамның үйі неме деген яқшы ибадат қылдыған жай көзіні құлқыны қәлбіні жинсі әзайыны қоғды алайды сақынап қола бұл башқылағы көрілмейдіған башқылағы көрмейдіған әң яқшы жай әқиқаттан айрым яшайдыған вақыт кеп ту деген шынан үшін әбузар ғифаре Medine'ni, Şam'ni taşlap bu adam e, Medinle, Medine ile Mekke'nin aralıkındaki bir cayığı ketken. Peygamberimiz, ya e, bu zer, sen yalğız yaşaysan, yalğız ölürsen, yalğız terlisen diye ne va Peygamberimiz? Diyen de yalğız ölüp ketken. Şükürlerim ayağlı varken, şu ballarının arasında ölüp ketken. Yolda ötep kitu bir karvan namazını çürüp Bu adam şu sahabıla devirde pitnova adep pitnini taşlayıp adam. gazali yani şu noktaydı. Man sahabi sahabe kebi birbiriyle hakkı hak bir verdikan Allah barışlı kırındaş bir ademle turup aç zamanında müşte ayrım yaşayan bolsa Allah müstaan Allah'ın özü amanet. Yani bizim zamanımızı deydi. ne mi deyimiz dedi. Bu gazalinin ha yıl burun değil vatkan gel. Eğer gazali bizim bu devrimizi görse gazali belki talağım çıkmasın mümkün. Azali yani şunu yapmaydı. Ama sen ayırım yıganı yaşadın. Ama sen hem endişe yaşa. Ya ki vesvesilə Allah'ın razı kılmaydıgan işlağı seni gelip atıdı Bu yaman vesvesini heydep çıkıran mıydın dedi. İbadet ile mi kuruluyan mıydın? Türlü yamanlık O vaxt derhal ufla dedi. Ruvayet kılmışca, um sulaymon degan bir ayol sulaymonga shundoq degan ekan o'g'lim kechida ko'p uxlama ko'p uxlagan odam qiyomat kuni kambag'al odamdir degan rabiy ibn haysan dеgеn kishinin qizi dadisiga mundoq degan ekan jinim dada nemishala ulamaydiandi degandekin dadiitia

uyqudan ansraydi ya'ni kechada uxlab qolishdan ansiraydi deb javob berdi butun insonlarni parvardigorini rozi qiladigan ishlar bilan mashg'ul bo'lgan abr dardo roziyallohu anhudin rivoyat qilinishicha salmonul farisiyga bu odam ko'p uxlaydiganlik dardini aytibdi salmon debdida de, holagancha uxlasin lekin qachon uyg'onsang allohdan qo'rqqin

Hayatını nabut kılış bedlike, dinini saklap kılış için tereşatkan kişinin evali olan üzerine çınıhtı oğandı. Çünkü uyku ölümünün karındışı. Ölüm uyku demek hayatını bika kılış, hayatını yoktuş demektir. Bu yani cansız nesilere katılış demektir. Yani uyku olan biz cansız nesilere katılmıyoruz. Paydımız yok hiç kanda. müştaq yuqurq əvvalları bilə inşallah sən çox qumlicat qazınsə yuqurq əvvalları bilə vaxtında deydi. Bəsirullah ala nabiyna Muhammed va ala alihi va sahbihi ecmaîn.